Avqustun 25-də Azərbaycan Müdafiə Naziri General Polkovnik Zakir Həsənov ölkəmizdə iş üzər səfərdə olan Rusiya Federasiyasının Müdafiə Naziri Ordu Generalı Sergey Şoygu ilə görüşüb. Bölgədəki hərbi siyasi vəziyyətə toxunan General Polkovnik Zakir Həsənov bildirib ki, Ermənistanın işğalçılıq siyasəti təkcə Azərbaycanda deyil, bütün regionda sülhə, sabitliyə və təhlükəsizliyə əsas təhdiddir. Ermənistan tərəfinin Tovuz rayonu istiqamətində törətdiyi son təxribatlara da toxunan General Polkovnik Zakir Həsənov qeyd edib ki, bu Azərbaycanla MDB ölkələr arasında əlaqələrin sarsıdılmasına yönəldilib. Ordu generalı Sergey Şoygu Rusiyadan Ermənistana təyyarələr vasitəsilə silahların daşınması barədə son zamanlar mətbuatda yayılmış məlumatlara münasibət bildirib. O qeyd edib ki, bu hərbi daşınmalar Ermənistana silah və hərbi texnikanın, həmçinin digər hərbi əmlakın tədarükü üçün deyil. Rusiyanın bu ölkədəki 102-ci hərbi bazasına geniş miqyaslı tikinti işlərinin aparılması üçün nəzərdə tutulan tikinti materiallarının çatdırılması və həmin bazada xidmət edən çağırışçıların rotasiyası məqsədi ilə həyata keçirilib. O xüsusilə qeyd edib ki, Rusiya bu günə dək Azərbaycana qarşı yönələn heç bir addım atmayıb və bundan sonra da atmayacaq. Tərəflər eyni zamanda beynəlxalq və regional təhlükəsizlik məsələləri, hərbi sahədə əməkdaşlığın mövcud vəziyyəti və əlaqələrin inkişaf perspektivlərini müzakirə edib, hərbi texniki əməkdaşlıq sahəsində qarşılıqlı maraq doğuran digər məsələlər ətrafında fikir mübadiləsi aparılıb.